Merhaba. Salamlayıram hər birinizi. Bir gün sizdə, bir gün bizdə. Bugün İlham bəy gildədir. Üçüncü günümüzdür, üçüncü qonağımızdır. Görək bugün İlham bəy necə qarşılayacaq bizi. Əslində, hamıya söz atan, yersiz, irad bildirən, qərəzli olan bir iştirakçı deyil. Düşünürəm ki, hər şeyə haqlı, ədalətli qərar bildirir. Amma görək bugün evində nə edəcək. Bu binada yaşayır İlham bəy, biz gedirik ora, İlhamı götürürük, gedirik marketə bazarlıq eləməyə. Çox sevirəm o iştirakçıları ki, hansılar ki birinci mərtəbədə yaşayırlar. Salam Xəyalə xanım. Necəsən? Sağ olun, yaxşı. Buyurun, keçin içəri. Yox, içəri keçməyək. Hazırlar, gedək marketə, alış-veriş eləyək, sonra gəlib bir yerdə buyurarıq. Boş usta, gedərik bıçada. Siyahı tutmusan? Bəli, siyahın üstündədir, nə alacağım? Axşamdan yazıb qoyu bən. 100%. Gedək, vaxt itirməyək, gedək alış-veriş eləyək, sonra gəlib evdə söhbət eləyərik. Bəli. Gəl. Yəmin pirogu kimi bir tərəfə qalın. Yəqin ki, bizə çay verəcək biriniz dəfə. Bu istəkan, heç çay istəkan deyil, nəzərbə satırmış su istəkanı, istəkan xrusta olur belə. Diyarlar çox səliqəsində doğranılıb, yəqin ki, 4 yerə bölüb atmışsan. Bir də rəngi mənim xoşuma gəlmədi, bir də iyi, qəribə bir iyi vurdu mənim. Sən indi bacardığın budur, gətirib qoymuşsan, biz yib dadının yəni qiymət verəcəyik, biz gəlmişik bura qiymət verməyə. Vermədik, şükür. Mən bəyənmədim. Gəldik, çıxdıq marketə, siyahımız hazırdır, balacadır, amma yəni siyahın böyük, kiçiyi fərqi yoxdur, sənin cəhdiyindən çox şey asılı. 10 dəqiqəyə çatdıracaqsan bunları almağa. Bəli, elə ona görə az yazmışam ki, çatdırım burada, həm biraz yeri böyükdür, həm də tez-tez çalışacağım ki, çatdırım. Elə isə, mən sənin vaxtımı qururam, 10 dəqiqə vaxtım var. Bacarsan 10 dəqiqədən tez bitirsən, yerdə qalan dəqiqəvi evdəki yemək bişirməyəmin üstünə gələcəm. Ona görə, yəni nə qədər tez bitirsən, sənə xeyri vədə. Biraz götürdüm, bəs də xonça tutmayacaq ki. İstiyot hansıydı bu? Bu da istiyot. Un oradadır. Mərci götür. Tarım? Mərci götürdüm. Yoxdur. Qaldıq mı onsuz? Evdə yoxdur. Yox, valla evdə də. Üç, iki, bir. Stop, İlham. Stop, deyil. Məhlədə şimdən göstərir. Yox, məhlədən artıq olmaz. Nə almışsansa odur, getdik. Sən qaqa, deyirəm get, pəs oxu çək, deyirsən bu baş gəlmişəm, başa deyirsən o başladı, baba deyə vaxtımız aparan Allah haqqı. On dəqiqə vaxtının hamısını sərf elədik, qətiyyən ehtiyata vaxtı qalmadı. Amma biber də ala bilmədi, mətbəx əlcəyi də ala bilmədi. Ev yoxdur, mən nəzarət eləyəcəm ki, əllərini hər dəqiqə yaxalasın. Ödəniş elə gedək İlham. Geçəcəm, nə rahat olma. Bitti bazarlığımız. Ah. Yəni, un yaxşılığımı da heç unutma. Çox sağ olun, həyə baxalım. Menümüz mərci şorbası dedin. Bəli, bəli. Pirog, şirniyyata, ana yemeyi nədir əsas? Əsas yemək kartoşka ilə toyuq ətir. Qızartması. Bəli. Asan. Asan deyəndə əsas o təqdim eləmək söhbəti vardır. Asandır. Mərci supu biraz çətin ola bilər, amma nədən başlayırsan? Elə mərci supundan. Sən nə düşünürsən? Sən onlardan yaxşı hazırlayacaqsan hər şeyi? Yoxsa bilərsən ki, əşi neyinə sən də onlara çata bilmərəm? Valla, Ceyhun müəllimi deyə bilmərəm açığı. Çünki... Sən bir zibil üçün bu qədər vaxt itirdin, sən yeməyə çatır bizə, at burada, at bu əli ziyan içərsən, sonra götürərsən. Yaxşı, bizə maçlardı. Çünki o kişi qadın xeyli ağabı Fərqanə xanım. Bundan ama baxmayın, daha biraz biz çox nadir hallarda bişirdik yeməyi.
özünə də demişəm, qeyd eləmişəm oradakı qadın, yəni biraz səliqəyə daha çox önəm verməlidir. Hansı masada xoşuma gəldi? Kim daha yaxşı idi? Fərqanə, Ceyhun? Məncə Ceyhun bəy masası Fərqanə xanım masasından yaxşı idi. Səkkiz dəqiqən gedib, sən hələ bayaqdan ancaq bir dənə xəmiri qatırsan. Hələ də qatıb bitirməmişsən. Mən görürəm ki, biz bugün ancaq pirovla çay içəcəyik deyəsən. Bəlkə bu kömək edirsiniz Xəyalə xanım. Bir xal çıxarsınız evi yoxdur. İndidən? Hə. Bəlkə çatdıracaqsan? Yox, indidən kömək edin bəzi şeylərə. Nə? Əl atın. Məsələn, nəyə əl atın? Hansı işi var? Heç özüm bilmiz axı nə eləyəcəksən? Toyuğu doğramağa. Toyuğu doğramaq üzr istəyirəm, bir balla qutarmır. Bir bal o toyuq üçün çox azdır. Yəni o əməlli başlı bir işdir. 3 balı çıxıramsa, toyuğu doğraya bilərəm. Qata-qata pirogu mayacını hazır elədi, qoydum. Görürsünüz. Bu da qoyursanız bişməyə. Təcrübə. Bunun üstü var əlavə. Yox, bunu elə bir dənə belə eləyəcəm, sadə. Çıxalamsaq, heç nə eləməyəcəm. Bir saat vaxtı qalır, kartof. Çoxsu nətərdir? Toyuqu doğramaq. Kömək eləyəcəyik söhür. Eləməyəcəm. Üç xalıbı vermirsənsə, bir xala mən toyuq doğramıram. Göstərərsiniz. Bir xala nə düşür, onu eləyərik. Bir xala ancaq göstərə bilərəm o nöqtələrini ki, burdan, burdan. Sən elə bilməyə o asan şeydir, o nöqtələri tapmaq deyilərsiniz. Bilirəm, ha. İlham əsəbləşər deyək. Əsəbləşəcək burdan. Öz evimdəyəm, sakit olun. Yox, məndə elə şey yoxdur. Gəlmişsiniz belə sıxmasın. Evimə gəlmiş qonaqda, oyun başqa şey, evə gəl, qonaq başqa vaxt gələr. Düz-düz deyil. Hə, yəni oyunda qonaq, oyunda qonaq sadəcə olaraq bir şey ki, yarışırsanız, sadəcə burada rəqabət varsa. Bəli, 100%. Onda sərt yəni mövqeyi bildirəcəksən, hə? 100%. Necə yeyirsiniz, yeyin, yemirsiniz? Yox, yox, onu yeyə astaxırlı, onu edəmərəm mən. Pirogun da hazırdır, amma deyim sənə o pirog deyil, pirog başqa şeydir. Bu biskvitdir, keksdir, nəsə belə bir şey. Yəni pirog deyib, sonra deyib, irad tutmasınlar sənə ki, bu pirog deyil, yalan deyirsən. Üstünü nəyə nəsə bəzəyəcəksən, yoxsa elə belə? Şey deyil, olduğu kimi. Ya, olduğu kimi belə boş gəlmir sənə. Ortadan, qoyuram. Sən? Məncə üstünə nəsə eləsəydim, daha yaxşı olar. Üstünə birinizə heç sınanmamışıq, ikiniz də ki... Şokoladdan mı deyim, şərbətdən mi deyim, dondurma var evdə. Yox. Ən azından böyrünə dondurma qoya bilərdim. Məncə belə yaxşıdır. Tamam. Necə məsləhətdir? Yeməklərin də hazırdır mı? Baxın bir dənə. Yavaş, yavaş bir. Mərci şorbası hazırdır. Mərci kaşası. Dünən bəyənmədi. Toyuq qızarır. Kartof da qızarır. 20 dəqiqəm var, əla, çox yaxşı çatdırdın. Başlayanda inanmırdınız. 18 dəqiqən qalıb, 18 dəqiqə rahat süfrəvi də düzəldə bilərsən, əynivi də dəyişə bilərsən, hələ biraz oturub qeybət də qıra bilərik. Bu vaxtdan qalır da yeməyə. Yeməyə vaxt lazım deyil. Əynini dəyişməyiz, əla dəyişəsən. 18 dəqiqəm, vaxtın gedib, bax, başda süfrəmi hazırlamağa. Yeməklərini çatdırdın, vaxtından tez çatdırdın, hamıdan tez deyərdim çatdırdın. Amma necə çatdırdın? Gözləyirdim. Mənim gözüm yox. Sizin yox. Amma necə çatdırdın, onu da deyə bilmərəm. Onu öz məhəllətimdə biləcəm. Məhəllətimdir da o. Əslində çox asan şeylər seçmişdin. Onu da çatdırmasaydın gülməli olardı. Mərcus buna heç nə qatmadan su mərci blenderdan keçirdin. Piroqa bəzək düzək krem vurmadan boş biskvit elədin. Kartofla soyuq qızartması da çox asan şeydir. Bu mənim fikrimdir, onların yanında deməyəcəm. Amma mən fikirləşirəm ki, onlar da bunu deyəcəklər. Nəyi? Çox rahat, asan şeylər seçmişsən. Onu da çatdırmasaydın, komik olardı. Aydındır. Yəmin piroqu kimi bir tərəfi qaldı. Yəqin ki, bizə çay verəcək biriniz dəfə. Bu istəkan heç çay istəkan deyil, nəzərbə satırım su istəkanı, istəkan xrusta olur belə. Diyarlar çox səliqəsində oranlıb, yəqin ki, 4 yerə bölünmüş.
insan. Bir de rengi mənim hoşuma gəlmədi. Bir de iyi, qəribə bir iyi vurdu mənim. Sən bacardığın budur. Gətirib qoymuşsan, biz yib dadının yani qiymət verəcəyik. Biz gəlmişik bura qiymət verməyə. Vermədik. Mən bəyənmədim. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Ben de hoş gelmişsiniz. Şey, siz gelesiniz. İnşallah bir yiyip yemeklerin de tadına bakarsınız. Karşılamağıma da bir kıymet verersiniz. Sonunda eğlenceye de bir kıymet verersiniz. Hemşe siz gelesiniz. Buyurun öz eviniz gibi rahat olun. Hemşe gelsinler. Böyle hemşe gelsinler. Niye de? Niye? İşine gelin inşallah. Çünkü onun başkadır. Canlı münasibet başkadır. Şahsen bayağı dediğim gibi. Ola bilər ki, mən elə bir münasibət yaradıram ki, ondan yaxın olaraq. Yani, oyuna adiyyat yoxdur onun. Ha, indi həmişə gəlsinlər, gəlmək istəyəcəklər ya yox, onu axırda biləcək. Yəni, sənin münasibətindən, bişirdiyin yeməklərdən, qonaqpərvərliyindən qərar verəcəklər ki, həmişə gəlsinlər, yoxsa bir gəlmişik, bir də gəlmərik deyib qaçsınlar. Səliqəlidir, səliqəlidir, səliqəli görsənir. Sadəcə salatlarda çox böyük kobudluğu görürəm. Turşu da normal düzülmüyübdür, salatlarda nimçədirdi. Turşu düzündür, səpilib sanki. Salatlarda səliqəsizdir. Səliqəsizdir. Çox, çox səliqəsizdir. Amma kişi doğranışı, qadın doğranışından bilinir ki, kişi qadına yaxşı doğranır. Xiyarlar çox iri-iri doğranıbdır. Bir tərəfi özdə nazik, Ceyhun'un pirovu kimi bir tərəfi qalır. Ceyhun bəy. Mən bəyənmədim. Niyə? Birinci növbədə düzülüş, yəni çəngəl burada olmalıdır sol tərəfdə, başqadan bıçaq səhvdə. Bu düzülüş birinci olmamalıdır. Yəqin ki, bizə çay verəcək biriniz dəfə. Bu Nəlbəkidir, hə? Ama Nəlbəkidir. Nəlbəki bu çay. Yəqin ki, biriniz çay gətirəcək bizə, yoxsa yox? Yox. Hə, mən düşündüm çay gətirəcək. Salatlarım. Salatlarım. Hə, bəyənmədim. Sanki xiyarları çırpıblar. Xeyrlər çırpınız, hə buyur. Hə, bəyənmədim, onu bəyənmədim. Da nə bəyəndin, heç nəyi bəyənmədim? Çörək, qara çörək yoxdur, bizim mən qara çörək yeyirəm. Qara çörək yoxdur. Ceyhun bəy, bu birincisi dediyiniz Nəlbəki mərzi gətirəcəm. Mərzi də yumrulu bizdə, kvadrat deyil, içinə oturmaq söhbətdə. Aparanda bunu mərzi ilə bir yerdə aparacağım. İbu qalır, yemək, kartoşka ilə toyuq pişirmişəm onu yeməyə. Stəkandır, adi bu, su stəkandır, bu bakal isə meyvə şirəsi üçündür. Düzlüşə qaldıqda isə biraz vaxta görə özümü çatdırmadım. Biraz paltar əyin baş. Başa düşürəm, o həyəcanı mən də yaşamışam. Amma baxın, belə görünüş daha yaxşı görsənirdi bu çay üçün. Veriliş oyun verilişidir, yemək verilişidir, düzdürmü Məhəmməz qardaş? Bəs səliqəyə niyə fikir verirsən? Bəli. Səliqəyə niyə fikir verirsən? Sual verirlər ki, son səliqəsi necədir, bəs öz fikrimi bildirməliyəm də. Bildir, aydındır. Hə, yəni ki, mən də subyektiv fikrim, yəni gördüyümü deyirəm. Əlavə bir söz demirəm ki, demirəm ki, sənin bakalında məsəl üçün əl izləri var. Düzdür, su izləri qalıb. Su izi qalıb, barmaq izi də var. Heç bunu demək istəmədim, çünki sənin üçün məcburiyyətlə dərinə gedim. Bu stəkan heç çay stəkanı deyil, nəzərbə satırmış su stəkanı, stəkan xrustal olur belə. Bu da xrustal olur da ya. Bundan dəst tutmur, sən bayağı dedin dəst tutur, amma dəst deyil. Mən yəni deyirəm ki, sən bunu... Xrustal çay stəkanı düz olur, bu biraz... Bəli, bəli, bu çox stəkandır. Gələn kimi deyirəm ki, ay Allah, mən yenə də pis-pis deyəcəm, yəni pis demək istəmirəm. Təmizlik baxımından çox səliqəlidir, yəni təmizlik qaşıqdır. Rumkadır, hamısı yəni yerindədir, bir səhv görmədim təmizlikdə, amma Ceyhun bəy demişkən çox səhvdir bu. Yəqin ki, hamı rayona qılan gedəndə Kürdəmir yerində stalov var, toçunu belə qoyurlar, yəni bu deyil. Yəni bu gələcəkdə nəzərə al. Bilmirdim. Nəzərə al bunu, sonra bəli, bu çox balacadır. Mən sənin yerində olsaydım, bulamam gözüm böyükdür. Bunu qoyardım bura, xiyarları da tökərdim bura. Yenə də böyükdür, amma ən azından böyüklük söhbəti var. Xiyarlar çox səliqəsində oğranılıb. Biri böyük, biri nazik, biri
qalan, pomidorlar da eyni şəraitdə doğrandı. Yəni, yəqin ki, 4 yerə bölüb atmışsan. Bəs buna nə deyəcəksən? Xiyarları boşaltdılar bir qaba, bu bir qab boşaltdılar. Hə, sərgəli şəkildə belə yığdım, çünki belə sənin daha... Sənin bəzəyibi pozdular. Hə, yəni belə daha qəşən görsənir də, mən fikrimcə. Sənin fikriniz ola bilər. Mən kimi sənin fikrin maraqlıdır. Öz fikrimdir, fikrim də budur. Düzəltdiyim budur. Kim xoşuna gəlirsə bəyənsin, qiymət versin. Xoşuna gəlməyəndə verməsin. Hə, indi bizim subyektiv fikrimizdir də. Sənin subyektiv olsun. Ki? Məndə budur. Yəni olan nə varsa budur. Səliqəsizdir bu. Olsun belə. Yəni mənim düzəltdiyim budur. Burada sən onun restoranına gedəndə yenə orada nəsə bir dəyişiklik edirsən. Mən restorandakı aksentdə artıq deyiləm ki, mən bütün gün iş gücü olan bir adamam. Neysə, masa barədə bu qədər. Menyumuz bugün mərci şorbasıdır. Sən də dünən mərci şorbası eləmişdin. İndi rəqabət yaranacaq kiminki daha yaxşı idi. Mərci şorbası, kartof toyuq qızartması və piroq mu deyim, keks mi deyim, biskvit mi deyim, şirini bir şey. İlham sayağı biskvit. Əyri dör, belə bildiyimiz düzdür. Nə tər marketdən aldıq, o rüsupada olmasa da ona oxşar bir şeydir. Əlimizdən özümüz hazırlaşırız. 50 o demək ki, orada əziyyət var, əmək var. 12% sürüşmə dör. Olsun, olacaq. Nəysə, İlham get birinci yeməyi hazırla gətir, mərci şorbasını. Sən get, biz də sofları süzək və biraz söhbət edək. Çox tez bitirdi yeməklərini, vaxtından tez. Mən hiç gözləmirdim bu qədər tez bitirər. Yarım saat nərsinə demək olar ki, hər şeyi hazırdı. 40 dəqiqədə tamamlamışdı. Hətta, yarım saat. Özüm nəzarət edirdim, özü hazırladı. Heç də axşamdan heç nə hazırlayıb qoymamışdı. Amma fərqli reseptlə. Yəni, mən indi deməyim nədir. Yəni, yiyəndə özünüz görəcəksiniz, o ingredientlər deyirik də. Yəni, bu başqa bir şeylər eləyib də, yəni. Məsələn, sənin dünən mərci şorban tamam başqa cür pişmişdi. O tamam başqa tərzdə bişirir. Deməli, mərci şorbamız gəldi. Görünüşü necədir, xanımlar? Yəni, dünən Ceyhun da mərci şorbası təqdim elədi. Ən azından təqdimat da fərqli idi, görünüş də. İndi demirəm, o yaxşıdır, bu pisdir, ya bu yaxşıdır, o pisdir. Yəni, bu sizin öhdənizə düşür. Fərqanə xanım. Bir də rəngi mənim xoşuma gəlmədi, düzü. Bir də iyi, qəribə bir iyi vurdu mənim. Çox olsun. Yağı iyi yoxsa nə? Yox, yağı iyi yox, nə bilim. Yəni, dürən, mən evvel bildirmiş ki, rəngi çox açıqdır, amma öz sütun rəngi, yəni mənim hazırladığım sütun rəngindən daha da açıqdır, yəni mənimki mənə nisbətən. İyi qoxunu mən də hiss elədim. Səbinə? Bir də bubları deyə biləcəyik yoxsa? Ancaq məncə. Limon düzüdür, çox xoşuma gəlmədi. Yəni, bu çox səliqəsizdir. Yəni, efir üçün verilir üçün belə limon düzülmüş. Göyərti? Göyərti də xoşuma gəlmədi. Ümumiyyətlə, göyərti vurulurmu mərcə? Yox, mən göyərtindən yemirəm onu. Nanə qurusu olsa daha yaxşı olardı. Mən dekor üçün üstündən dökmüşmüş, səliqəli görsənsin və qabda gətirmişim ki, qəşən görsənsin görünüş olaraq. Dadı da indi qiymət verdilər. Rəngi çox sarıdır, çox açıqdır. Qırmızı mərcidən eləmişsən, yoxsa? Bunda tamat yoxdur. Dadını bilmirəm, yəni tamat 100% qatmamışsan, yağı görsənmir. Bir də blenderdən çox az keçirmişsən, zəhər kesib, hamısı, yəni diri-diri qalıb. Diri-diri ortamda qalıb, yəni bilinmir heç nə. Mərcidə mən dünənləri demişdim Cəfəri. Cəfəri mən bəzək üçün demişdim. Yəni, mərci göyərti ilə yeyilmir. Nə deyəcəksən bu iradlara? Mən onu deyə bilərəm ki, birincisi öz zövqümə uyğun hazırlamışam. Qonaqların zövqümə uyğun mən üçün ki, bilmirəm kim nəyi bəyənir. Ona görə mən də həməşə mən bunu Cəfəri, nə idi bu? Petruşka deyirlər də yəni. Cəfəri. Mən Petruşka deyirəm ona görə. Cəfəri ilə yemişəm həmişə. Çox tatlı da ondan aldım. Nanə ilə ümumiyyətlə heç bir yeməyi yemirəm. Mən nanə də sevmirəm. Bu bir. İkincisi də ki, dürənləri o üstün kəf məsələsini kim dedi? Üstün o kəf, ağ kəfi yığır. Mən dedim. Siz dediniz. Hə, o... Amma bunun içinə nanə vurmuşsunuz. Yox, vurmamışıq. Nanə heç nə vurmamışıq. Bəs nədir bu qara? Necə var? Necə var elə? Bu qaralar necə var elə? Heç nə vurmamışıq. Yox, nanə vurmuşsunuz. Yox, yox, nanə deyil. Nanə deyil. O mərcinin uclarıdır. Qara-qara olur, balaca-balaca mərcinin kökləri. Mən dediyim kimi, yəni, müqayisə eləsək Ceyhunun təqdimatı ilə, Ceyhunun təqdimatı daha səliqəli, daha bəzəkli, təmtaraqlı idi.
İkisinin de rengi mərci şorbası rəngində olmasa da, o yenə də daha çox rəngi uyğundur. Amma bunun duruluğu ondan yaxşıdır. Bu qatı deyil. Amma bu niyəsə elə bir sanki yaşıla daha çox çalır. Sarıdan, qırmızıdan sonra yaşıllaşıb. Elə görünür ki, elə bir ki, xarab olmaq üzərədir. Məcbur bəyənməliyik bu yeməyi. Yox, yox, mən deyim, səni məcbur bəyəndirən yoxdur. Sənin bacardığın budur. Gətirib qoymuşsan, biz yiyib dadının yəni qiymət verəcəyik. Biz gəlmişik bura qiymət verməyə. Vermədik. Mən bəyənmədim. Burada mərcidən başqa heç nə yoxdur. Ancaq mərci iyisi də çox pis vurdu. Bir qaşıq yedim, hətta limon da tapmadım. Yəni ki, bayaqçısı yəni sərgəsi şəkildə doğranılıb. Belə yəni efir üçün belə doğranılmalı deyil. Dadı. Limon dadı heç ancaq mərcidir burada, mərcinin özü. Elə bir ki, mərcini qoymuşsan suya. Qaynatmışsan, o şey olub da, blender keçirmişsən, gətirib qoymuşsan qabağa, yəni heç bir ədalı hiss eləmədim, ancaq mərcin. Bəyənmədim. Yəni sən burada gətirmişsən, sırf mərcini qoymuşsan bura, qaynatmışsan, sudan gətirib qoymuşsan bizim qabağımıza. Qardaş, eşitdirsən, sən bunu benzinlə qaynatmamışsan, dünən sən də suyla qaynatıb gətirib qoymuşdun bizim qarıcımıza. Düzdür? Suyla, yox, salyaka ilə qaynatmışdın? Mən dedim benzinlə qaynatmışdın. Yox, bircə dəqiqədə. Sən dedirsən ki, suyla qaynatıb gətirib qoymuşdun. Elə deyirsən ki, elə bir günə ki, oturmuşam burada, demişəm, su, tez bazar mərcəsinə gir, oradan qırıb çeyirə gəlsin bura. Elə şey yox, qardaş, əziyyət çəkmişəm, düzəltmişəm. Bu bir, ikinci növbədə. Hələ birinci sənin fikrini almışıq, sən deyirsən belədir. Mən tək sənin sövqəyə görə burada hərəkət eləmirəm. Burada bir, özüm də içində, elə özüm bəyənmişəm ki, düzəltmişəm, 4 nəfər götürək. Özüm qoyuram kənara. 4 nəfərin zövqünə uyğun düzəltmişəm mən bunu. 4 nəfərdən hamısı bunun içindəki o kartoşka soğan olmasından o ingidiyyətləri... Biz qonağıq burada, sən bizi qonaq kimi qəbul eləmirsən. Sən öcür danışmaq, öcür mənə xoşuma gəlmədi. Nə daha da iştahımı küsürür. Biz qonaq gəlmişik, deyirsən ki, sən eləməlisən ki, biz qonaqlar səndən razı gedək. Sən özün üçün pişirmişsən, özün üçün yiyərdin. Bunu nə qətməsən, bizi təqdim edirsən ki? İlham bəy, həqiqətən də sırf mərcinin dadı gəlir də, nə qədər olmasa ədviyyat dadı vermir də, yəni heç bir dad, ancaq mərcinin dadını hiss edirəm, bir də mərcinin qəribə bir iyi vurur, adam heç yemək istəmir. Çünki çoxdur mərci, ədviyyalar onu, yəni ki, yəni yiyə bilmir adam, yəni istəmirəm yiyəm. Duzu normadır, istotu yoxdur, nanəsi yoxdur, kartuşkası yoxdur, soğanı yoxdur. Mərcidən başqa heç nə yoxdur burada. Mərci supu deyəndə mərci adı mərci getmir ki. Ola bilsin, bəlkə sizdə bu mərci belə bişirilir, o başqa. Deyə bilərdin ki, bizdə belə bu bizim mərcimizdir, bu türk mərcisi mən deyil. Onu deyirəm də, Səbinə xanım, mən hara getmişəm, belə yemişəm. O vaxt hərəkətlərində bu olmaz, bu deyil. Yəni, mən... İndi o mənlik deyil, çox pişirənlərindir. Yox, mərci resursdur ki, mərci bütün restoranlarda, bütün kafelərdə olur. Yəni, adi, sıradan bir dənə dönərxanaya da geçsən, həmin yerdə mərci supunu götürüb yiyə bilərsən. Və həmin yerdə də bu deyil. Mən də fikrimi deyim, yəni... Mən elə bildim, bunlar nanədir birincidən. Yəni, özün açdın, dedin ki, nanə vurmamışam. Heç olmasa onu susardın, o da bir plus olardı sənə ki, heç olmasa nanə vurmusan. Amma olan şəhiyyətdir. Hə, yəni ki, nanə vurmamağın da bir minus oldu. Mən də bəyənmədim mərci supunu. Yəni, yavanlıq deyirlər, yavan bir şeydir. Elə belə içim. Yəni, mən bu mərci supundan gündə 50 dəfə hazırlayaram. Yəni, baxdımı heç almaz. İstənilən bir işimi görə-görə o orada suda qaynasam, axırda bir dənə blenderə salam çıxardım. Yəni, amma mərci supu mənim evimdə, mən bişirəmsəm, o mənim üçün dəm dəsgahdır. Çox vaxtımı alacaq bir şeydir. Bu, mənim qətiyyən vaxtımı alacaq bir menyu yemək deyil. Mərci şorbalarını yığışdıraq, keçək ikinci yeməyimizə. İkinci yeməyimiz kartof toyuq qızartması. Kənd toyuqdur yoxsa? Xeyr, xeyr, bahçı toyuqdur. Bəs sən kənd toyuqu yiyirdin ancaq. Dedim, mən kənd toyuqu xoşdurum, dedim, mənim toyuqu... Xoşdurum, amma kənd toyuqu... Dedim, kənd, ümumiyyətli toyuq yemirəm mən. Yox, qardaşım, verilişin elədir ki, mən bunu hazırda bilirəm da. Bildim, sən dedim, mən dedin ki, mən toyuq yiyə bilmirəm. Kənd çolbası olsa daha yaxşı olardı, mənim yanımda belə düzdür mü? Dedim, aşla həmişə, aşla. Kənd çolbası mən yemişəm, amma aşla yemişəm də, belə qızartmada heç vaxt mən çox vaxtı yemirəm, yəni əsasən Bakı yerində belədir. O göyərti də Cəfəridir? Xeyr, o göyərti şüydündən kişinişin qarışığıdır, o ailəsi deyən. Aydın, anlısı qəl gəl, söhbət edir. Cəhvini necədir görmüşüm? Qısa? Çox qızardım.
Yancı həddindən çox qızardı. Kartoşkalar elə bir yağın içində qalıb, çox qalıb. Bax, bu indidəndən adamı vurur da. Çox qızardı var, çox qızardı. Yəni, özünün içində göstərə bilərəm sizə. Baxın, ay, tük də var içində. Çox? Hə. Burada nimçədə idi tük. Yəni, yeməkdə deyil idi. Biz deyirsən, belə gəsə alıyacaq. Öz saçımız ola bilməz Fərqanə xanım. Sarı tükdür, mənim saçımda gəlin görün, sarı varsa. Bir söz, həmi məndə uzundur, həmi qaradır. Yəni, bu sarıdır. Yəni, istəyirsiniz, belə yaxına gətirin, baxın. Soruşdum. Baxın. Deyim ki, çox qızarıb, yox, yəni normaldır. Sadəcə qurumasın. Rənginin, yəni tünd olması, yanmaq demək deyil, yəni qızarmalıdır. Kartoşka da ki, sıxmağa heç ehtiyac yoxdur, parıldayır artıq, yəni yağ deyir ki, mən burada yəni çoxam. Kəsilməyi çox xoşuma gəldi, belə deyir-deyir, formalı, onu bəyəndim. O keşnişi biraz üstünə töksəydim, biraz rəngarəngli olardı. Görünüşcə. Amma sözlü kəsirəm, keşnişi üstünə vuranda həmişə deyirsiniz ki, niyə üstünə vurdun? Gətirib qabda qırağa qoyardım, bəlkə mənim zövqüm yox. Bu neçə dəfə evləri təkrar. Bəlkə mən üstünə keşniş vurmayacaqdım. Qabda qoyardın ki, mən hefim istəsə onu eləyəcəm. Bu dəfə İlham qabda kənara qoyub, deyirsə ki, keşnişi gərək üstünə vurardınız. Rəngi boğur adama. Yəni, sadədir çox, həddən artıq sadədir. Yəni, səliqə ilə düzülsəydi, formalı düzülsəydi, mən deməzdim heç keşnişi. Qanı xanım, iştahla yeyiləsi yeməkdir mi? Yox. Həqiqətən çox yağlı. Yəni, həqiqətən yeyə bilmirəm. Sıfır olduğuna görə dura da bilmirəm. Bir də məcburub dadını dadmağa, ona görə yedim. Bəyənməz. Yox. Kartoşkanı kəsdim, yumuşaq gəldi. Amma ağzıma alanda elə bir yağı götürdülər, qaşıqla tökdülər ağzıma. Yəni, o dərəcə yağ axdı. Çox, yəni, ürəyimin burada. Amma heyf, kaş yağını çox önəməzdir. Ceyhun da özü üçün burada şorla dürmək hazırlayır ki, qarnına nəsə geçsin. Çünki niyə yeməyi yiyə bilmədin? Niyə yiyə bilmədin? Birincisi, dediyim kimi, çox qızardılıb, çox quruyub. İkinci kartuşkada həddindən artıq yağlıdır, çox yağlıdır. Bir də ki, elə sən rahat işə qatmışsan, yəni ancaq elə soymuşsan, ancaq qızartmışsan, yəni bunu bastırma eləməmsən, bir duzdan, sarı köşkdən, istiyoqdan, nə bilim, soğandan doğru bir bastırma eləməmsən ki, bir ya mayonezlə ketsubu qarışdırırlar, qızardığında çox vaxt ketsubu qarışdırırlar, tuyoqla bastırma eləyirlər, o qəşən qızarır və yanmağı da yanmaqla qızarma onu da bilinmir. Mən bəyənmədim. İlk dəfədir ki, bu yarışmada nəyisə irad tuturam, nəyisə bəyənirəm, amma ilk dəfədir ki, hansısa bir yeməyə konkret bəyənmədim, qəti deyirəm. Başa düşüldü, heç kim bəyənmədi. Sən özün yiyirsən İlham, yemirsənsə yığışdır, şirniyyata keçək. Mən yəni, heç birini yiyə bilmədim, ümid edirəm ki, şirniyyatı bəyənəcəm, ümid edirəm ki, şirniyyatla çay içəcəm, ən azından ki, nəsə tutsun mənim acam yəni. İnşallah tutar hamızın. Görünüş nə deyir Fərqanə xanım? Xeyrə xanım, fikirləşirəm, tapa bilmirəm. Sən də tapa bilmədin ki, nədir? Doğrudan bilmirəm nədir, həqiqətən. Adını deyə bilmirəm, həqiqətən bilmirəm nədir. Adı çəkist. Birinci səfərdə görürəm, ona görə. Birinci səfərdə görürsə, onda pirov. Pirov görürsə, onda nədir, olursun adı? Biskvit. Da bu neçədə nə şey oldu bu? Yəni, Ruslar var ya, Aladi. Yenə yaxında, qadında da deyəcək. Rusların Aladisi var, onu oxşuyur. Birinci kimi Aladi dərəcəyində. Unikaldır da, bu üçün mənə. Aladi oxşuyur. Mən də birinci dəfə görəmək bunu.
Yani böyle bir şey bir zeferi görürüm. Yani ne bileyim, yakin İlham'ın öz resepti de yakin öz... Ne adı koymuşsun İlham'la? Nerede çok? Ben adı koymamışım kardeş, pişirmişim adı. Adı nerede? Adını sen koy. Adını ben koyabilirim. Adını Feriha koydu. Adını Feriha koydu. Adını Feriha koydu. Adını Feriha koydu. Ya pişirmişim bir yere adını sen koy. Pişirdiğinin adını bilmiyorum. Yok, sen onun menüsünün reseptini nereden götürmüşsün? Ha, nerede, nerede? Onun menüsünün reseptini evdekilerden. Evdekilerden, yani, hiç yerden bakıp götürmemişsin. Hayır, ama evdekiler yani arızalılıkla gelir. Ben olabilir arızalılığı bozmuşum. Sözsüz de o, sen... Yani 100% oradan hesap bozulur. Bəli, bozulur. Ama o değil, yani. Əlavə olarak tərkibinde hiç ne yoktu ki? Hayır. Yani standart xəmirdir. Bəli. Yani göstersin, üstündə qoyan ağlar, xəmir, bu undu nədir belə qalıb? Ben ona göre soruşturdum ki, belki içinə kakos filan qatır. Kakos qatmıyor, yok, qatıq. Qatıq yasındır, nədirsə dənə-dənə qalır. Dənə-dənə qalır. Yani o görüntünü pozur. Görsənir ki, qıraqda içi pişməyib, şişməyib. Bunları deyirsiniz de, siz yəqin düzdür mü? Bu. O olabilir, yaxşı həll olunmuyor. Ben dünən vurgulamışdım ki, üstünü yandırmayıb, duxovkanın altını yandırıb deyə, altı yaxşı pişib, üstü yox. Siz, səndə də eyni şeydir. Gəlin dadına baxaq, ondan sonra boğulmasaq, danışarıq yenə davam edək. Danışarıq. Deyəsən, sən şəkər tozu ilə duzu səhv salmışsan. 100%. Duzdur bütün başlarına, duzlu keks. Yəni, axır ki, sənin bişirdiyin piroqa ad tapdı. Duzlu piroq. Mən yiyən kimi qayıtdım belə. Mən özümə əmin olmadım da, yavaşca belədim, Xəyal xanım, duzludur bu. Könüm Xəyal xanım güldü. Həqiqətən də sən... Özdə korek duzu vuruba, iri-iri daşlar. Xırt-xırt. Dadına baxan, yəqin boş qap duz da olub. Ya vilka duz da olub, mənə ağzıma duz da. Sonra ortasından, içindən aldım, qır duz. Özdə bir var adi süfrə duzu, bir də var xörək duzu, xırç-xırç elər deyə dişimdən. Özün duzlu hiss eləmədin. Allaha and olsun, mən yəni, o dərəcədə siz deyən qədər duzlu hiss eləmədim. Heç ağzıma qışqıllanmadım. Həqiqətən də şizli. Siz öyrə deyirsiniz ki, duzludur. Elə bir cənək ki, mən burada Naxçıvanı bura çözmüşəm, Naxçıvan duz alınmışam. Bu elədir ki, belə bir söz deyim də, mən çox şiddə sevmirəm, çox duzlu da sevmirəm. Sürədir, normal. Amma duzludur da, yəni bunu yeyirsiniz, necə hiss eləmədiniz? Mən duzlu gəlmədi bu. Valla, bu çox deməzdim, amma duzludur da, yəni yeyəndə şirin kimi hiss eləmədim. Yəni şirniyyatdırsa əgər, yəni şirniyyat kimi bilirsinizsə, xeyr, şirniyyat kimi deyil. Ən əsas məsələ mətləbə keçək görək, xoşuna gəldi mi? Bəyəndinizmi? Yox, mən bəyəndim. Sən nə bəyəndirsən ki, onu bəyənəsən? Mən bəyəndim. Sən bəyəndiyin bir dənə şey var özündən başqa bu həyatda. Göstər bizdə bilək də bu. Mən bəyəndiyimi bəyənmişəm, bəyənmədiyim də ki, bəyənmədiyim də ki, bəyənmədiyim. Biz gəlmişik bura, sənin evdə qonaq. Sən özü bizə çox belə qonağa qarşı belə aqressiya danışmaq olmaz. Mən də qonaq qəbul etmişəm. Daha belə yani səliqəli şəkildə, ümumiyyətlə qonaqdan çox yaxşı. Əgər biz sənə bunu iradı bildiriksə, sən bu iradı qəbul eləməlisən olduğu kimi. Özüm ölüm normaldır. Elə isə masanı yığışdır, keçək əyləncəyə. Əyləncəmiz hazırdır. Yəni nə gizlətsin, əyləncə göz qabağındadır. Gitarı da ifa edəcək. Bizim üçün mahnı oxuyacaqsan. Yoxsa sadəcə ifa? Xeyr, oxuyacağam həm də öz yazdığım mahnını, öz bəstələdiyim mahnını sözlə, musiqisi də mənimdir. Eşidək. Yalına gelirəm, nə olsun? Mən tək bezirəm, nə olsun? Dəli kimi sevirəm, nə olsun? Leyli kimi məni səndə sev. Leyli kimi məni səndə sev. Sev, sev səndə sev. Aşıq əmələ də səndə sev. Dayanma, gözləmə, gec olar. Sonuna qədər məni səndə sev. Gözəlim, qəlbimlən bağlıyam sənə. Əziyyət verər mi sevən sevmənə? Gözəlim qəlbimlən bağlıyam sənə. Əziyyət verər mi sevən sevmənə? Yar, yandırdın qəlbimi hamın. Ey qaşları kaman, məni dələsən.
gelit anam. Sahiş giyme ina hanım her işte. Gösterir sen işte. Bu hanım her işte. Gösterir sen işte. Böyle bir hanımdan tapılmaz behişte. Böyle bir hanımlardan tapılmaz behişte. Aladır kaş gözü, ay tek güzel özü. Aladır kaş gözü, ay tek güzel özü. Onun her bir sözü benim fermanımdır. Onun her bir sözü benim fermanımdır. Ay yemeğe bakır siz hemen an göze gel. Söz deyirəm sən məndəki sözə gəl. Söz deyəcəm siz məndəki sözə gəlin. Bir gün sizdə bir gün qardaş bizə gəlin. Çay həmişə bəzəydir süfrəyə. Süfrəmizə çay gəlsin çay. Əməli başlı dayı İlham tər döktü bizi əyləndirmək üçün. Ceyhun, əylənə bildinmi? Əyləndik. Məli, qoşalaşdıq, oxuduq, rənc qatdıq. Əyləndik. O boyda yeməklərdən sonra yaxşı idi. Çox bəyəndim. Hədsiz dərəcədə çox bəyəndim. Əyləncəsini. Mən də bəyəndim. Aclıq olsun, kef olsun prinsipini əldə tutaraq. Əyləncədə əyləndik və indi elə əylənə-əylənə gedək səsini. İlk dəfə idi ki, hansısa iştirakçının heç bir yeməyi xoşuma gəlmədi. Olur da birini bəyənirsən, birini bəyənmirsən. Heç biri, heç biri. Birinci mərci şorbası. Suyun içinə mərcini atıb, laqqa-laqqa qaynadıb, heç nə qatmadan mərci və su şorba adı ilə verdi. Dadı, duzu, tamı, heç nə yox. Bəyənmədim. Kusura baxma, İlham, amma sənin mərci şorban layiqdir yalnız. Sırf mərcinin iyi gəlirdi də, ancaq yəni heç bir ədviyyatın dadı iyi yox idi orada. O yüzden de mərci bərbad bir gün bəydi deyim ki, yəni heç xoşuma gəlmədi. O yüzden de mərciyə verəcəyim bal 1. Heç bəyənmədim. Nə dadını, nə görünüşünü, heç cür bəyənmədim. Verəcəyim bal yani mərci su da mərci sulu mərci nəsib sırf mərci bir şey mərci idi yani orada heç bir ingredient yox idi. Verəcəyim bal 1 bal. İkinci yeməyi toyuq və kartof qızartması idi. Yağ, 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 yağdan başqa heç nə. Yemək qəti olmurdu. Bir dişdən güclə aldım yani kartofdan. Toyuqdakı çox bərk göstərdim, hətta tak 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 eləyirdi. Boş qabla toyuğun fərqi bilinmirdi taqqıldadanda ki, hansı boş qabda, hansı toyuq. Heç yeyə bilmədim. Yəni, olur ki, bəyənməsəm də biraz yiyirəm də ac gəlirik, çünki bura yemədim. Ona görə də toyuğa verəcəyim qiymət. Yəni, hətta belə götürdüm, nimçədə belə sıxdım, yağ belə axırdı. Yağ demək olardı ki, yəni yağ dadırdı ancaq. Yəni, kartoşka bir də quruydu. Toyuq da onun kimi həmi yağlıydı, dəhşət dərəcədə yağlıydı. Ağız dada belə uyğun bir şey görmədim orada, balımdakı. Ona da bir. Çox qızartmasaydı həddindən artıq, yaxşı ola bilərdi. Verəcəyim bal 2. Kaşıqan çiğ yağın içində, əməlli başlı yağın içində kaşıqan sıxırılan yağ dökülürdü. Bu yeməyə verəcəyim bal 1 bal. Və şirniyyatı. Şirniyyatın da yeməyi mümkün deyildi. Şəkər tozu yerinə adam çaşıb duz qatıb, yəni bunu necə yiyəsən? Özdə süfrə duzu da yox, narın olsun. Bildiyin daş duz, xörək duzu xırça, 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 xırça dişimizin arasında. Yəni yeyilmədi. Üstü də çiğ xəmir qalmışdı. Bəlkə duz olduğuna görə o qədər pişməyib də. Duz nəmliyi salıb, yəni nə desə, yəni qətiyyən yiyə bilmədim. Mən şirniyyat sevən bir adam, nə şirniyyat olsa yiyərəm, amma onu yiyə bilmədim. Ona görə də İlhamın bişirdiyi şirniyyata qiymətim. Yəni, duz dadırdı həqiqətən də. Yəni, mən şirin bir şey görmədim. Yəni, ona şirniyyat deyə bilmədim. Ona görə də onu da bəyənmədim. Ona da verəcəyim bal. O da 1. Bəynəlləsi bir şirniyyat deyildi. Duzlu kökəydi məncə. Verəcəyim bal
bir. Hətta öz ağız adıma belə şübhələndim. Xəyal xanım üçün duzludur belə. Duzlu piroka verəcəyim qiymət. Bir bal. Yəni 3 uğursuz yeməkdən sonra çox maraqlı, əyləndirəcək əyləncə. Əyləndim, yəni çox qəşəng fikirləşmişdi ki, sadəcə mahnı oxumadı. Hamımızın adına nəsə bir şey dediyi mahnı oxudu. Maraqlı idi. Hamıya ümumi maraqlı oldu, tək onun özünə yox. Ona görə də əyləncəni bəyəndim. Əyləncə və ədalətli, yəni bal verəcəm. Əyləncən 8. Ona baxmayaraq, amma əyləndirə bildi bizi, yəni. Ona görə də xoşum gəldi oyunun əyləncəsindən. Ona verəcəyim bal da 3. Əyləncəni bəyəndim, əyləndim, qəşəng səsi var. Verəcəyim bal 4. Suluğu gözəl, səsi gözəl. Əyləncəsi əyləndik, hətta mən də qoşuldum, bir kağız ev elədik. Bunlara nisbətən əyləncəyə verəcəyim bal 2 bal. Günümüz bitdi, sənin də günün bitdi. Bugün öz məharətini göstərdin, nə dərəcədə göstərə bildin, bacardın, bacarmadın, onu indi iştirakçılar verəcəyi xallarda göstərəcəklər. Sabah Səbinə xanımın evindəyik. Bugünə qədər 3 masa görmüşük. Bəli. Fərqanı xanımın masası, Ceyhunun və sənin. Bu 3 masadan ən yaxşı kimin masası idi? Valla, onlar da əziyyət çəkib. Mən də əziyyət çəkmişəm, amma öz əziyyətini deyir, adam özü daha yaxşı bilir axı. Öz əziyyət çəkdiyimə görə özüm bir yeməyim özümə yaxşı gəldi. Məncə ən yaxşısı məndir. Səncə indi ədalətlə danışdın? Özümə görə, bəli. Özünə görə. Sən bugün yeməkləri də özünə görə hazırladın, qərarı da özünə görə verirsən. Amma görə iştirakçılar qərarı, xalları sənə görə verəcəklər, yoxsa onlar da elə özlərinə görə verəcəklər xalları. Bunu səs vermədə biləcəyik. Bugün isə sağollaşıram. Sabah Səbinə xanım gildəyik. Sabah sonuncu iştirakçımızın yarış günüdür. Səbinə xanım. Bir gün sizdə, bir gün bizdə. Bugünkü qonaqlar haqqında Allah köməklər olsun, əziz çəkdilər, gəldilər. Fikir bildirdilər, ola bilər, elə sol kez yeməkdən yemədi, düzdür, hamısından rahatsızlıq elədi. Amma mən buna rəğmən, buna baxmayaraq, nə deyə bilərik, süfrəmiz açıqdır, qonaq gəliblər. Bizim Azərbaycanın milli mentalitetində belə bir şey yoxdur ki, gələn qonağa qarşı nə artıq söz deyilsin, ya nə bilim və yaxud da başqa bir, hansısa bir hərəkət görsənilsin. Yeməkdir, sadəcə əlimdən gələn budur. Düzdür, bu günləri mən burada indi açıqlayıram, birinci dəfədir qonaqların yanında özüm demədim. Mən o piroqu birinci dəfə idi pişirdim, mərzini də neçə vaxtı pişirmirdim, kartoşka ilə də toyuq qızartmasın, heç bu şey pişirən deyiləm, belə deyim. Yəni, birinci dəfə idi pişirdim üçün də. Amma əyləncəyə qaldıqda hər gün məşq oluram, ona görə bəlkə onu çox bəyəndilər. Allah hamısının köməyi olsun, ayaqları var olsun. Kim nəyə layiqdir, onu deyə bilər, çox güman ki. Hər halda səhv deməzlər. Amma çalışdım ki, öz cəsarətimi göstərim. Mən azından cəsarət eləmişəmsə, əl atmışamsa, bu özü məncə böyük bir hünər istəyir.